Modellərin çılğınlıq arzuları, bitib tükənməyən istəkləri və hər zaman həmkarlarından bir addım öndə olmaq iddiası hər halda qınanılacaq bir şey deyil. Model Nərgiz Abdullayevanın da iddialı fikirləri və fantastik qanarar arzularını zamanın nəbzi kimi qəbul etdik. İndi Nərgizin heç yerdə eşitmədiyiniz açıqlamalarının şahidi olacaqsınız. Bizdə millət niyə xalqımız bizi dəstəkləmir, elə pisliyirlər, mən başa düşmürəm. Hollywood ulduzları, məsələn, deyəlim ki, Azərbaycan gələndə özlərini öldürürlər. Axı, niyə bizim modellərimiz, yəni onlardan nəyə əksiklikdir? Modeli arzusunun birdən-birə ortaya çıxmadığını deyən Nərgiz Abdullayeva hər zaman ailəsinin ona bu sahədə dəstək olduğunu etiraf elədi. Modeli mənim üçün sonradan yaranan bir hobbi olmayıb, uşaqlıqdan həmişə istəyim olub, arzum olub, xəyalım olub, şükür Allah'a çatmışam. Çalışdığım qədər layiqli adlar almışam, sertifikatlar almışam. Ailəm də çox dəstəkçidirlər mənə. Yəni, uşaqlıqdan həmişə deyirlər ki, nə istəyirsən, onun arxasınca get də, bizim arada sıxmaq falan belə şeylər yoxdur. Hər kəsin fikrinə hörmətlə yanaşılır. Hal-hazırda model və aktrisa kimi fəaliyyət göstərirəm, amma özümü ən çox aktrisalıqda görürəm. Düzdür, incəsənət bitirməmişəm, amma məndə bu ikidən gələn bir qabiliyyətdir, bacarıqdır. Elə həmişə də ona görə seçilirəm, çünki məndə suyunə alınmır da, yəni təbii alına deyilənə görə. Müəyyən fotosesiyalar eləsə də hələlik o qədər də iddialı görünməyən fotolar çəkdirən Nərgiz həmkarlarını geridə qoymaq üçün çərçivələri alt-üst eləmək istəyirmi? Düzdür, mən də nüdə çəkilişləri istəyirəm, yəni özümə güvənirəm ki, o çəkilişlərim uğurlu alınar. Ailəm də buna dəstəkçidir, sadəcə yaxın ətrafım hələ ki, buna qəbullanməzlər. Bir də ki, mən o çəkilişi fərdi fotosesiya şəklində deyil, hansısa bir şirkətlə etməyi düşünürəm. İlkləri sevdiyini deyən model Nərgiz Abdullayeva ona təklif ediləcək fantastik qanarar qarşılığında açıq-saçıq fotosesiyalar etdirəcəyini söylədi. Sırf nüdə çəkiliş Azərbaycanda, yəni mən bildiyim qədərlə hələ ki olmayıb. Düzdür, ilkləri eləməyi sevirəm, ilk olmağı sevirəm. Amma yəni yarı nüdə ilə sırf nüdə arasında da mənim üçün bir qanarar dayanır. Qanarar, o qanararlar olar ki, o qanarar mən məsələn artıq ev ala bilərəm özümə. Sosial şəbəkələrdə onu topa tüfəngə qoyub, qınaq obyektinə çevirənlərə isə modelin cavabı bu oldu. Mənim şəkillərimdə artıq kommentar yerini, şəh yerini bağlayıram insanların əlindən. Yazırlar ki, soyunmaqla model olunmur. Əslində bu, ümumiyyətlə, səhv fikirdir. Elə bir şey yoxdur, soyunmaqla model olmur deyəndə ki, əgər sən modelsənsə, hər tip çəkilişdə növdə, yəni sən çəkilə bilərsən. Bizim insanlar, cəmiyyətimiz bəziləri niyə bunu belə deyirlər? Yəni, hansısa bir nüdə çəkiliş şeyləri və yaxud da bikini altdan kommentar da başlayırlar şəhərlərdə yazmağa ki, soyunmaqla reyting qazanmaq istəyirsən və yaxud da hər nə. Bu, əgər təklif mənə gəlibsə, mən niyə axı, bu mənim işimdir. Sağlam rəqabət tərəfdarı olan Nərgiz həmkarlarının işini pisləyib, göz ardına vuranlardan fərqli olaraq onlardan daha yaxşı iş görməklə cavab verə biləcəyini söylədi. Rəqib deyəndə ki, bu sahədə belə deyək, bir-birini tanımadığım elə bir model aktrisa yoxdur. Hər kəsdən şükür Allah, hardasa görəndə salamlaşırıq, öpüşürük, görüşürük. Düşməyinçiliyi sevən insan deyiləm. Hər kəsdən fotosesiyasına çəkilişlərini görəndə saygı duyuram, xoşuma gəlir, bəyənirəm. Biri var, paxıllıq,
onun işini pisləyirsən, məsələn, çəkiliş edib, hə, deyək, müdür çəkiliş, onun işini pisləyirsən, o başqa. Amma sağlam rəqabət aparmaqsa, o başqa. Təbii ki, durub mən onu pisləmək yerinə, onun çəkilişdən daha da uğurlu çəkiliş eləyərəm. Mən də elə gedir, yəni, mübarizəmi elə apararam, sağlam mübarizəyə, hə, varam. Biz də sonda model Nərgiz Abdullayevaya gələcək fəaliyyətində uğurlar arz edirik.